Hoş gördük. İqtisadiyyat haberlerini təqdim edirik. Studiyada mənəm Namiq Əliyev. Öncə bugünkü buraxılışımızın qısa haber başlıqlarına nəzər salırıq. Yerli sahibkarlar işğaldan azad olunan ərazilərdə biznes qurmağa hazırdır. Əməkdaşlarımız daşınmaz əmlak bazarında qiymət araşdırması aparıb, Bakıda evlərin qiyməti bahalaşıb. Avrozonada rekord inflyasiya qeydə alınıb. Avropanın Rus qazından asılılığını azaltmaq üçün birlik ölkələri enerji resurslarını şaxələndirməyə çalışır. Norveç bu istiqamətində daha çox fəallıq göstərsə də ölkənin təbii ehtiyacları buna imkan vermir. Diqqətiniz bizdə olsun. Bu və ya digər xəbərlər isə daha ətraflı az sonra. İndi səfirimiz iqtisadi xülasə ilə davam edəcək. Başladıq. Azərbaycandan ümumilikdə 10 milyard kubmetr təbii qaz transadriatik boru kəməri ilə Avropaya çatıb. 2020-ci ilin dekabrında istifadəyə verilən TAP indiyə kimi Azərbaycan təbii qazının Avropa bazarına artan həcmlərlə fasiləsiz axınını təmin edib. Bir ildən bir qədər artıq müddətdə Avropaya 10 milyard kubmetr təbii qazın çatdırılması göstərir ki, TAP missiyasını uğurla yerinə yetirir. Azərbaycanın mənbə, marşrut və bazarların şaxələndirilməsi ilə bağlı siyasəti öz bəhrəsini verir. Hazırda TAP ilə Avropaya gündəlik olaraq 28 milyon kubmetrdən çox qaz nəqli olunur. Beləliklə, TAP Avropalı istehlakçıların enerji təchizatına töhfələrini gündən-günə artırmaqla bərabər, Azərbaycanın Avropanın qaz bazarına inteqrasiyasını da möhkəmləndirir. Martın 29-da Bakı Fond Birjasında Maliyyə Nazirliyinin dövlət uzun müddətli istiqrazlarının yerləşdirilməsi üzrə hərraj keçiriləcək. Kuponlu uzun müddətli dövlət istiqrazlarının ümumi həcmi 20 milyon manat, nominal dəyəri 100 manat faiz gəliri, 6% tədavül müddəti 2548 gündür. İstiqrazlar 2029-cu il yanvarın 30-da ödəniləcək. 2021-ci ildə Azərbaycandakı aqroparklardan olan meyvə bağlarından 23.255 tondan çox məhsul əldə edilib. İqtisadiyyat Nazirliyi yanında İqtisadi Zonaların İnkişafı Agentliyindən bildirilib ki, 2018-2021-ci illər ərzində aqroparklarda ümumi sahəsi 7600 hektardan çox olan intensiv meyvə bağları salınıb. Noruz bayramı ilə əlaqədar fəaliyyətə başlayan kənddən şəhərə yarmarkaları davam edir. Bakı və Abşeron ərazisində 3 fərqli ünvanda keçirilən yarmarkalarda 50-yə yaxın regiondan 100-dən artıq fermer müxtəlif çeşiddə kənd təsərrüfatı və qida məhsullarının satışını həyata keçirir. Yarmarkaların təşkilində əsas məqsəd bayram günlərində şəhər sakinlərinin kənd məhsullarına artan tələbatlarını yerli və sağlam məhsullarla qarşılamaq, yerli fermer təsərrüfatları üçün alternativ satış kanalı təşkil etməkdir. Satışa çıxarılan məhsulların keyfiyyətinə nəzarət etmək məqsədi ilə yarmarkalarda Qida Təhlükəsizliyi Agentliyinin səyyar qida laboratoriyası fəaliyyət göstərir. Satış yarmarkaları martın 19-na dək fasiləsiz xidmət göstərəcək. Avrozonasında rekord inflyasiya qeydə alınıb. Eurostatın məlumatına görə fevralda Avrozonasında inflyasiya illik müqayisədə 5,9% yüksəlib. Bu da Avronun mövcudluğu dövründə rekord göstəricidir. Prezident İlham Əliyevin rəhbərliyi ilə ölkədə həyata keçirilən iqtisadi siyasətin ən önəmli istiqamətlərindən biri sənaye sektorunun xüsusilə də qeyri-neft sənayesinin sürətli inkişafıdır. Bu baxımdan yeni dövrün iqtisadi inkişaf tələbləri ilə uzlaşan mütərəqqi mexanizmlərin tətbiqi, sənaye zonalarının, parklarının və məhəllələrinin yaradılması böyük əhəmiyyət daşıyır. Xüsusən də işğaldan azad olunan ərazilərin iqtisadi potensialının dirçəldilməsi və artırılması. Bu işler bir de onu gösterir ki, biz vakt itirmeden, tarihi zaferden sonra vakt itirmeden bu işlere start vermişik. Siyasi irade ortaya koymuşuq. Bütün maliye imkanlarımızı seferber etmişik. Ve texniki imkanlarımızı, kadr potensialımızı seferber etmişik. Ve bütün bu işleri biz özümüz görürük. Öz vesayetimiz hesabına, büdcəmiz hesabına, heç kimden yardım İstəmədən, almadan, heç bir kredit almadan özümüz edirik və Azərbaycan vətəndaşları bunu edir və əlbəttə ki, müxtəlif xarici şirkətlər artıq bu işlərdə fəal iştirak edirlər və bu şirkətlərin sayı artmaqdadır və mən çox şadam ki, həm yerli şirkətlər, həm xarici şirkətlər azad edilmiş torpaqlarda işləməyə can atırlar. Maraq göstərirlər və biz bunu alqışlayırıq.
Ərazi bütövlüyümüzün bərpa olunması, işğaldan azad edilmiş torpaqlarımızın ölkə iqtisadiyyatına reinteqrasiyası, regionda mövcud yeni reallıqlar və əməkdaşlıq imkanları, beynəlxalq və regional nəqliyyat logistika dəhlizlərinin artan potensialı Azərbaycanın sürətli inkişafı üçün əlavə stimul yaradır. Oktyabr ayının 4-dündən isə fəaliyyətə başlamışıq. Kənd Təsərrüfatı Nazirliyinə, həm İqtisadi İnkişaf Nazirliyinə müraciət etmişik və bildirmişik ki, bizim əsas ana sahəmiz kəndli fermer təsərrüfatı olduğu üçün, yəni heyvan yetişdirməsilik, tərəvəzçilik, kənd təsərrüfatı, əkin, biçin olduğu üçün bizə torpaqlar ayrılsın bu sahədə və biz də gedək əlimizdən gələnə qədər fəaliyyətimizi göstərək. Bu fəaliyyət nədən ibarət ola bilər? Həm əkinçilik, həm sütçülük, həm maldarlıq, həm qoyunçuluq, hansı ki Qarabağın böyük potensialı var bunun üçün. Həmçinin bu ərazilərdə iqtisadi resurslar, təbii ehtiyatlar, enerji mənbələri, yeraltı metal filiz yataqları, termal sular, tikinti materialları üçün xammal bazası, nəqliyyat, tranzit, turizm imkanları da azad edilmiş ərazilərə investor marağını artırır. Biz marketlər şəbəkəsi olaraq təbii ki, mağazalar açıb əhalimizə xidmət eləməyi planlaşdırırıq. Mağazalarımızda satdığımız meyvə tərəvəz məhsullarının ağırlıqlı hissəsini bizim fermer təsərrüfatlarından alırıq və bu da bizim kənd təsərrüfatına verdiyimiz ciddi dəstəkdir. Bu istiqamətdə də orada görülən işlər sayəsində fermer təsərrüfatlarının yaradılmasında biz onlara ciddi dəstək götürüb öz mağazalarımızda o məhsulların satılmasını təşkil etməyi planlaşdırırıq. Sənaye zonaları sahibkarlıq fəaliyyətinin genişləndirilməsində, biznesin innovativliyinin və səmərəliyinin artırılmasında, yüksək texnologiyalara əsaslanan rəqabət qabiliyyətli məhsul istehsalında, neft-qaz amilinə asılılığın azaldılmasında, qeyri-neft sektorunun inkişafında və əhalinin məşğulluq səviyyəsinin yüksəldilməsində mühüm amilə çevrilir. Hazırda ölkədə 5 sənaye parkı və 5 sənaye məhəlləsi fəaliyyət göstərir. Torpaqlarımız işğaldan azad olunduqdan sonra həmin ərazilərdə həyata keçirilən tədbirlərin əsas məqsədi həmin ərazinin ölkənin ümumi iqtisadiyyatına reinteqrasiya olunması, dayanıqlı inkişafın təmin olunması, layiqli həyat, ora geri dönəcək əhali üçün layiqli həyat şəraitinin təmin olunması, müasir infrastrukturun qurulması məqsədlərini daşıyır. Bu çərçivədə görülmüş işlər məsələn həmin ərazidə ümumiyyətlə ölkə üzrə dayanıqlı sülhün və sabitliyin qorunmasını hədəfləyir. Bütün bunlar isə o deməkdir ki, yeni yaradılan sənaye zonaları, parkları yerli istehsalın inkişafına təkan verməklə bölgənin resurslarını iqtisadi dövriyyəyə cəlb edəcək. Qarabağın dirçəlməsinə, bütünlükdə ölkədə qeyri-neft sənayesinin inkişafına mühüm töhfə verəcək. Rövşən Əliyev, Elnur Abbasov, Qəhrəman Məmmədov, İqtisadiyyat Xəbərləri. İqtisadiyyat Nazirliyi yanında əmlak məsələləri dövlət xidməti daha bir hərraj keçirib, nəqliyyat vasitələrinin satışa çıxarıldığı hərrajda qaliblərdən biri hərraca onlayn qatılıb. Əmlak məsələləri dövlət xidməti tərəfindən keçirilən növbəti hərrajda 16 nəqliyyat vasitəsi özəlləşdirilib. Hərraca çıxarılan nəqliyyat vasitələrinə ümumilikdə 102 sifariş qəbul olunub, bunun 18-i elektron qaydada həyata keçirilib. Özəlləşdirmə saytından daxil oldum. Qeydiyyatdan keçdim və bu gün də iştirak elədim. İştirak elədiyim avtomobil nəqliyyat vasitəsi çox rəqabətli idi. 6000 manatdan başlayaraq 15700 manatda qalib oldum. Hərracda qalib şəxslərdən biri hərraca onlayn qatılan sifarişçi olub. Ümumilikdə isə dövlət əmlakının özəlləşdirilməsi sahəsində elektron xidmətlərin tətbiqi, sifariş və hərraclara internet vasitəsilə onlayn şəkildə qatılmaq imkanları hərraclarda iştirakı daha da sadələşdirib. Bu isə hərraclara qatılanların sayında artıma səbəb olur. Nəqliyyat vasitələrinin əksəriyyətinin rəqabətli olması bunun göstəricisidir. Belə ki, ilkin satış qiyməti 6000 manat olan Honda markalı avtomobilə edilən ən son təklif 2 dəfədən çox artaraq 15700 manat olub. İlkin satış qiyməti 6500 manat olan Honda Sanata markalı avtomobilə isə 13331 manata özəlləşdirilib. Nəqliyyat seçim etdim, behimi ödədim və hərraşda iştirak etdim. Hərraş şəffaf keçdi, rəqabətli keçdi. Elektron qaydada behimi ödədim və bu gün avtonəqliyyat üzrə hərracda iştirak elədim və hərraz şəffaf keçdi və mən qalib oldum. Məlumat üçün bildirək ki, mart ayında daha 3 özəlləşdirmə hərracı keçiriləcək. İştirak etmək istəyən hər kəs xidmətin rəsmi saytından və ya özəlləşdirmə portalından hərraca çıxarılan dövlət əmlakı üzrə seçim edə bilər. Dövlət əmlakının ilkin hərrac qiymətinin 10% məbləğində behi ödəyib hərracda iştirakçı statusu almaq mümkündür. Sifarişçilər hərraclara onlayn formada da qoşula bilər. Əli Rzayev, Vəfa Ağabalayeva, İqtisadiyyat Xəbərləri.
Dövlət Vergi Xidməti Kommun Kassa strategiyası hazırlayıb. Bu strategiya mütərəqqi yeniliklərin tətbiqini, vergi ödəyicilərini və cəmiyyətin həyata keçirilən islahatlardan məmnunluq səviyyəsinin artırılmasını, yanaşmalar və addımlar kimi tədbirlər toplusunu əhatə edir. Strategiya Dövlət Vergi Xidmətinin fəaliyyət sahəsinə aid iki istiqamət. Biznesə başlama və vergilərin ödənilməsi sahələrində islahatlarla bağlıdır. Həmçinin kommunikasiya strategiyası islahatların həyata keçirildiyi sahələrdə ictimai iştirakçılığın artırılması, ekspert cəmiyyətinin cəlb olunması yolu ilə mövcud çətinliklərin həll edilməsini özündə cəmləyib. Kommunikasiya strategiyası sözgedən sahələrdə mütərəqqi yeniliklərin tətbiqini, vergi ödəyicilərinin və cəmiyyətin həyata keçirilən islahatlardan məmnunluq səviyyəsinin artırılmasını, yanaşmalar və addımları kimi tədbirlər toplusunu əhatə edir. Sənəd indiyədək həyata keçirilmiş iş planları, biznes mühiti və beynəlxalq reytinglər üzrə komissiyanın tövsiyələri nəzərə alınmaqla hazırlanıb. Kommunikasiya prosesində cəlb olunan iştirakçıların islahatın mahiyyəti, hədəfləri barədə məlumatlandırılmasına, eyni zamanda tezislərin cəmiyyətə çatdırılmasında vahid yanaşmanın formalaşmasına xidmət edir. Ortaya çıxan sualların, çətinliklərin müəyyənləşdirilməsi və qabaqlayıcı tədbirlərin görülməsi məqsədi daşıyır. Bu baxımdan əsas diqqət qeyd olunan islahatların həyata keçirilməsi zamanı ictimai iştirakçılığın təmin edilməsinə yönəlib. Ona görə də ekspert cəmiyyətini prosesə cəlb etmək, sahibkarların ictimai biliklərinin, vətəndaş cəmiyyəti təşkilatlarının və sahə üzrə mütəxəssislərin prosesdə iştirakını təmin etmək, rəy vermə və əks əlaqə sistemini qurmaqdır. Sənədlə biznesə başlama, vergi və hesabatlıq sahəsində məlumatlılığın artırılması və ictimai iştirakçılığın təmin edilməsi üzrə 2022-ci il üzrə kommunikasiya planı da təsdiq olunub. Rövşən Əliyev, İqtisadiyyat Xəbərləri. Faydalı qazıntıların hasilatı və emalı ilə bağlı ölkədə mühüm layihələr həyata keçirilir, mütəxəssis hazırlığa davam edir. Bu istiqamətdə görülən işlər sırasında Robert Stevenson məşhur faydalı qazıntıların kəşfiyyatı və dağ mədən sənayesinin əsasları kitabı dilimizə tərcümə edilib. Azərqoldun dəstəyi ilə nəşr edilən elmi kitabın dili kifayət qədər sadə və anlaşılıdır və nəşrin Respublikanın elmi kitabxanaları və ali təhsil müəssisələrinə paylanılması nəzərdə tutulur. Kitabın təqdimat mərasimində Azərqoldun İdarə Heyətinin sədrinin müavini Xəyyam Fərzəliyev bildirib ki, kitabın çap edilməsində məqsəd elm və təhsil müəssisələrində mütəxəssis hazırlığına töhfə verməkdir. Məhz bu kitabın seçilməsinin bir neçə səbəbi var. İlk növbədə qeyd edim ki, nəşrin dili olduqca sadədir. Təhsil mütəxəssislər deyil, bu sahəyə maraqlı olan istənilən şəxs bu kitabdan faydalı bilgilər ala bilər. Bu nəşrdən dünyanın aparıcı ali təhsil müəssisələrində, dağ mədən sənayesi üzrə müxtəlif ixtisasların tədrisində dərslik kimi istifadə edilir. İqtisadiyyat xəbərlərinə baxırsınız. Bu ilin əvvəlində Bakıda yeni tikili fərdi yaşayış və bağ evlərinin qiyməti bahalaşıb. Müvafiq dövrdə qiymətlərdə 1,10% artım qeydə alınıb. İl ərzində isə artım 12,12% təşkil edib. Əməkdaşımız Səbuhi Vaqifoğlu daşınmaz əmlakla bağlı qiymətləri araşdırıb. Gəlin birlikdə izləyək. Ötən ay Bakıda bir sıra evlərin qiymətində artımlar müşahidə olunub. Bunun başlıca səbəbi alıq-satqı prosesinin artmasıdır. Ümumiyyətlə, bahalaşmaya iki əsas amil təsir edir. Birinci amil mövsümü xarakter daşıyır, ikinci amil isə xüsusilə son dövrlər ipoteka ilə satılan evlərin sayında artımın müşahidə olunmasıdır. Daşınmaz əmlak bazarında aktivlik də artıb. Hazırda bahalı evlərin 1 kvadrat metri 1701, orta evlər 978, ucuz evlər isə 545 manat təşkil edir. Bahalaşma xüsusilə özünü yeni tikili binalarda göstərir. Mənzil bazarında qiymət artımı davam edir. Ötən illə müqayisədə bu il demək olar ki, qiymət artımı 20% yüksəlmə nəzərə alınıbdır, görsənir. Yəni təxminən tutaq ki, ötən il 2 otaqlı yeni binada 2 otaqlı mənzili 85-90 min manat civarında sata bilirdiksə, artıq bu il o 100-105 min manat arası dəyişir. Kirayə mənzil bazarına gəldikdə qiymət artımı əsasən avqust ayının sonu və sentyabr ayının əvvəllərindən başlayır. Bu, daha çox tələbələrin, müxtəlif sahələrdə çalışan insanların işlə bağlı paytaxtda üz tutması ilə əlaqədardır. Digər tərəfdən paytaxt üzərində istismar müddətini başa vurmuş köhnə yaşayış binaları sökülərək yeni tikili binalarla əvəz olunur. Nəzər alsaq ki, söküntü gedən zaman həmin ərazidə yaşayan sakinlər bina tikilib qurtarana qədər ən azı 2 il müddətinə kirayə çıxırlar.
Bu da kirayə mənzil bazarında qiymət artımları ilə nəticələnir. Fərdi yaşayış və bağ evlərinə gəlincə isə... Bağ evlərini nəzər salsaq, bağ evlərinin kirayə qiymətləri daha çox may aylarının sonundan başlayır. Mayın sonundan əvvəlki dövrlərdə paytaxtda dəniz kənarı ərazilərə maraq daha çox olsa da, son bir neçə il ərzində vətəndaşlar daha çox bölgələrə, ölkənin turistik zonalarına maraq göstərdilər və bu həmsinin bölgələrin yerli bölgələrdə yerli turizmin inkişafına səbəb olur. Həmçinin həmin ərazilərdə kafe, restoranlarda müştəri çoxluğuna, kirayə və gündəlik mənzillərdə qiymət artımına, həmçinin həmin ərazilərdə satılan torpaq və bağ evlərinin satışına marağı daha da artırır. Hazırda əmlak bazarında daha çox ipoteka ilə mənzil alan alıcılar üstünlük təşkil edir. Bunun üçün isə çıxarış və ipoteka predmetinə çevrilən bina lazımdır. Nəzər alsaq ki, köhnə tikili binalara ipoteka krediti ayrılmır, bu isə yeni tikili binaların qiymətlərinin artmasına səbəb olur. Səbuhi Vaqifoğlu, Elçin Tağıyev, İqtisadiyyat Xəbərləri. City Garden Nərimanov yaşayış kompleksində inşaat davam edir. Ən müasir standartlara uyğun layihələndirilmiş kompleksdə ticarət mərkəzi, yaşıllıq zonası, məktəb və digər vacib infrastruktur obyektləri nəzərdə tutulub. Nərimanov metrosuna 5 dəqiqəli məsafədə 21 hektar ərazidə təbiət qoynunda yaşam vəd edən City Garden Nərimanovun inşası sürətlə davam edir. Gördüyünüz kimi ölkənin ən iri yaşayış kompleksi olacaq City Garden Nərimanov layihəsində satışa çıxartdığımız binaların inşası yüksək sürətlə davam etməkdədir. Hal-hazırda binalarımızda ikinci mərtəbənin beton işləri yekunlaşaraq üçüncü mərtəbəsində qərib işlərinə başlanılmışdır. Sakinlərin rahatlığı üçün yol məsələsi də yaddan çıxmayıb. Şəhərin əsas nəqliyyat arteriyaları olan Heydər Əliyi və Ziya Bünyadov prospektlərini birləşdirəcək yolun böyük hissəsində işlər tamamlanıb. Nərimanov metrosuna gediş-gəlişi asanlaşdırmaq üçün dəmir yolunun altından xüsusi tunel inşa ediləcək. Mənzillərin sahiblərinə tam təmirli təhvil verilməsi nəzərdə tutulub. Təmirə mətbəx mebeli və dəhliz qarderobu daxildir. Siz də 20 illik kreditlə City Garden Nərimanovda mənzil sahibi ola bilərsiniz. Bax belə, əziz tamaşaçılar, iqtisadiyyat xəbərlərindən bugünlük bu qədər. Azərbaycan televiziyasının efiri isə həmkarım Mümtaz Xəlizadənin təqdimatında Asrı Xəbər əsas buraxılışı ilə davam edəcək. İzləməni unutmayın. Təşəkkürlər.